Qulaqların qıdıqlanması arıqlamağa kömək edə bilər. Araşdırmalar qulaq qıdıqlanmasının beyinə verdiyi siqnallar sayəsində toxluq hissi yaratdığını ortaya çıxarıb. Tədqiqatlar göstərir ki, vaquus sinirinə yüngül bir elektrik cərəyanı verməklə o mədənin doyduğuna dair beyinə siqnal göndərir və iştahı azaldır. Yeni nəsil arıqlama dərmanlarının yanında qulaq qıdıqlama müalicəsi daha sadə bir yanaşma ola bilər. Sinir və boyundan beyinə gedən və hər şeyi idarə etməkdə rol oynayan vaquus siniri qolunu simullaşdırmaq üçün hər qulağa klip taxılır. Qeyd edək ki, son illərdə vaquus sinirinin stimullaşdırılması epilepsiya və depressiya üçün də effektiv müalicə kimi tətbiq olunur.